Bildiyiniz kimi, müxtəlif funksional üslubların hər birinin öz xüsusiyyəti var. Onlar içində ən gec yarananlardan biri publisistik üslubdur. Azərbaycan ədəbi dilində bu üslub Əkinçi qəzetinin nəşrə başlaması ilə, yəni 19-cu əsrin 70-ci illərindən meydana gəlmişdir. O gündən bu günə qədər Azərbaycan mətbuatı, Azərbaycan publisistik üslubu özünə məxsus inkişaf yolu keçmişdir. Sizin bugünkü tapşırığınız publisistik məqalələri hazırlamaqdır. Bunun üçün mövzu Azərbaycan gənclərinin tərbiyəsində kütləvi informasiya vasitələrinin rolu ola bilər. İlk növbədə birinci addım sizin mütəmadi olaraq hər hansı bir kütləvi informasiya vasitəsinə, yəni televiziya, qəzet, jurnal və s. də araşdırmalar aparmağınızdır. Hər hansı bir verilişi mütəmadi olaraq izləməli və həmin o verilişdə gənclərin tərbiyəsinə müsbət və ya mənfi təsir göstərə biləcək xüsusiyyətləri, amilləri qruplaşdırmalısınız. Gənclərin tərbiyəsində kütləvi informasiya vasitələrinin rolu mövzusunda məqalə yaza bilərsiniz. Birinci addım olaraq mövzu ilə bağlı gündəlik mətbuat izlənilir və material toplanılır. Ümumiləşdirmələr apardıqdan sonra hər hansı bir müəllifdən sitat gətirərək və yaxud da hər hansı bir əsərə istinad edərək fikirlərinizi əsaslandıra bilərsiniz. Unutmayın ki, istənilən növ məqaləni hazırladıqda siz müəyyən şeyləri nəzərə almalısınız. Birinci olaraq mətnin başlığı, yəni mətnin giriş hissəsi, daha sonra mətnin əsas hissəsi, sonda isə mətnin nəticə hissəsi mütləq məqalənizdə öz əksini tapmalıdır. Əgər siz gənclərin tərbiyəsində kütləvi informasiya vasitələrinin rolu mövzusunda məqalə yazırsınızsa, giriş hissədə tərbiyə haqqında ümumi fikirləri bildirə bilərsiniz. Əsas hissədə tərbiyənin rolu və müasir dövrümüzdə kütləvi informasiya vasitələrində buna verilən yer haqqında fikir göstərə bilərsiniz. Nəticədə isə öz fikirlərinizi ümumiləşdirib, ümumi bir fikrə gələ bilərsiniz. Ümumi fikrinizdə siz müasir dövrümüz üçün kütləvi informasiya vasitələrinin mənfi və müsbət tərəflərinin gənclərə göstərə biləcəyi təsiri qeyd edə bilərsiniz. Ev tapşırığını yerinə yetirərkən dediklərimi nəzərə almağı unutmayın. Sağ olun, gələn dərslərdə görüşərik. Bugünkü dərsimiz 10-cu sinif, riyaziyyat, ən sadə triqonometrik bərabərsizliklərin həllidir. Uşaqlar, deməli, biz desək ki, sinus x böyükdür, 2-də 1 bərabərsizliyinin həllər çoxluğunu necə taparsınız? Görəsən, siz bu suallara necə cavab verərsiniz? Mən əminəm ki, bəzi uşaqlar bundan əvvəlki mövzularımızda biz triqonometrik tənliklərlə, sadə triqonometrik tənliklərlə və ümumiyyətlə triqonometrik tənliklərlə tanış olduğumuza görə bir qrupunuz belə fikirləşə bilərsiniz ki, bu bərabərsizliyin həlli, yəni sinus x böyükdür, 2-də 1 bərabərsizliyin həlli, x böyükdür, pi bölü 6 üstəgəl 2 pi n-dir. Bəzi qrup şagirdlər isə siz düşünə bilərsiniz ki, sinus x funksiyasının qiymətlər çoxluğu mənfi 1 aralığındadır. Ona görə də sinus 2-də 1-i pi böl 6 radian bucağında alır. Bir qiymətini isə sinus pi böl 2-də aldığına görə siz bu şəkili gözünüzün önünə gətirib x-in ala biləcəyi həllər çoxluğunu pi böl 6 ilə pi böl 2 arasında düşünə bilərsiniz. Mən sizə onu qeyd edeyim ki, bu fikir səhv fikirdir. Bəs əslində, bərabərsizliyin həllər çoxluğu necə olmalıdır? Gəlin bunu araşdıraq. Bunu araşdırmağımız üçün biz əvvəlcə vahid çevrə üzərində pi böl 4 radian bucağına və onun misillərinə uyğun olaraq pi böl 4, pi böl 2 və 3 pi böl 2 nöqtələrinin qeyd edirik. Və ordinatı kök hatta 2 böl 2-dən böyük olan nöqtələri qeyd edirik. Ordinatı kök hatta 2 böl 2-dən kiçik olan nöqtələrimiz isə biz bilirik ki, bu nöqtələr olacaqdır. İndi isə biz belə bir araşdırma aparaq. 0 pi parçasında ilk bərabər sinus x funksiyasının qrafiki üzərində sinus x böyük 2-də 1 bərabərsində ödəyən bütün nöqtələri qeyd edək. Vahid çevrə üzərində elə nöqtələr tapmaq olarmı ki, onun ordinatı mənfi 1-dən kiçik
və yaxud birdən böyük olsun. Belə bir müzakirə edək. Sinus x böyükdür a bərabərsizliyinin həllər çoxluğunu necə tapmaq olar? Sinus x böyükdür a bərabərsizliyini və yaxud sinus x böyük bərabərdir a bərabərsizliyinin həllini araşdıraq. Biz burada bilirik ki, sinus x-in qiymətlər çoxluğu mənfi 1-1 aralığındadır. Gəlin, baxaq görək, sinus x böyükdür a bərabərsizliyinin həlli ola bilərmi? Əgər biz koordinat sistemində baxsaq, bilirik ki, sinus x-in ən böyük qiyməti 1, ən kiçik qiyməti isə mənfi 1-dir. Deməli, sinus x böyükdür 1 olduqda bu bərabərsizliyin həlli yoxdur. Sinus x böyükdür, bərabərdir mənfi 1 olduqda isə, mənfi 1-dən böyük olduqda gördüyünüz kimi bu bərabərsizliyin x-in istənilən qiymətləri üçün doğru olacaqdır. İkinci hala baxaq. Biz bilirik ki, A-nın mənfi 1-1 aralığında olduqda A-nın 0-1 halının nəzərdən keçirdək və sinus x böyükdür A bərabərsizliyinin həllini vahid çevrə üzərində ordinatı A-dan böyük olan M alfa və əlbəttə ki, M pi çıx alfa ilə qeyd edə bilərik. Əgər bizdə sinus x böyükdür A bərabərsizliyinin həllini tapmaq istəyiriksə, onda bizim həllər çoxluğumuz həmin bu y bərabər a düz xəttindən yuxarıda olacaqdır. Və m-in alfada aldığı qiyməti arksinus alfa, m-in pi çıx alfada aldığı qiyməti isə pi çıxılsın arksinus alfa ilə qiymətləndirəcəyik. Bərabərsizliyin bütün köklərini isə biz pi çıx arksinus alfa ilə arksinus a arasında qeyd edəcəyik. Burada hər bir kökün üzərinə biz bilirik ki, sinus x funksiyasının ən kiçik müsbət dövrü 2 pi n-dir, n daxildir z, ona görə hər bir nöqtədə aldığı qiymətlərin üzərinə dövrləri əlavə edəcəyik. Siz, uşaqlar, bərabərsizliklərin həllini həm vahid çevrədə göstərməklə həll edə bilərsiniz, həm də koordinat müstəvisində göstərməklə həll edə bilərsiniz. Bunun üçün əvvəlcə siz sinus x funksiyasının qrafikini çəkirsiniz və onun ilk bəbəd a düz xətti ilə kəşmə nöqtələrini qeyd edirsiniz. Hal-hazırda biz sinus x kiçikdir a şərtinə baxdığımıza görə bizim y oxu ilə sinus x funksiyasının qrafikini kəşdiyi nöqtələr mənfi pi çıxılsın arksinus alfa və arksinus alfa aralığında olacaq. İndi isə bunun üçün belə bir nümunəyə baxaq. Sinus x kiçikdir kökdə 3/2. Bu bərabərsizliyi həll etmək üçün biz sinusun kök altı 3/2-də aldığı qiyməti tapıb və mənfi pi çıxılsın arksinus kökdə 3/2-də aldığı qiymətlə birlikdə iki qat bərabər şəklində bu cür yaza bilərik. Və burada uyğun hesablamaları biz aparsaq, nəticədə alarıq ki, bizim x-imiz mənfi 4π/3 il plus 2πk və π bölünsün 3 üstəgəl 2πk və k daxildir z. Cosinus x böyükdür a, cosinus x böyük bərabərdir a bərabərsizliyinin həllinə baxaq. Biz bilirik ki, cosinus x funksiyası sinus x funksiyası kimi mənfi 1, 1 parçasında qiymətlərini alır.